Ermənistanın 4 ilə yaxındır Girov saxladığı azərbaycanlılar Dilqəm Əsgərov və Şahbaz Quliyevlə sonuncu dəfə bu ilin fevral ayında görüş keçirilib. Real TV-yə bu barədə Beynəlxalq Qırmızı Xaç Komitəsindən açıqlama verilib. Beynəlxalq Qırmızı Xaç Komitəsi Dağlıq Qarabağda saxlanılan azərbaycanlılara mütəmadi olaraq baş çəkir, onların saxlanma şəraiti ilə və onlarla rəftarla bağlı, yəni bütün dünyada olduğu kimi saxlanılan şəxslərə baş çəkərkən hansı prosedurlar həyata keçirilir deyilən. Amma Beynəlxalq Qızıl Xaç Komitəsi bayaq dediyim kimi bütün dünyada olduğu kimi, yəni prinsiplər eynidir burada da, baş çəkdiyi, saxlanma zamanı çəkdiyi adamların saxlanılıq durumu və yaxud da saxlanma şəraiti ilə bağlı ictimai çıxlamalar vermir. Saxlanılan şəxslərə baş çəkərkən onların ailələri ilə əlaqə yaratması üçün imkan yaradılır. Və bu imkandan istifadə olması həmin şəxslərdən asılıdır. Yəni onların imtina etmək hüququ da var. Amma komitə bütün dünyada olduğu kimi burada da gizlilik prinsipini qoruyur, gördüklərini nə kiməsə göstərir, nə də bu barədə ətraflı məlumat verir. Girovların ailələri xaric. Real TV olaraq Ermənistanın işğal etdiyi Azərbaycan torpaqlarında girov saxladığı Dilqən və Şahbazın vəziyyətini öyrənmək üçün ailələri ilə əlaqə saxladıq. Şahbaz Quliyevin qardaşı İlham Quliyev deyir ki, qardaşından sonuncu dəfə 2017-ci ildə xəbər gətiriblər. Məktub da göndərmişik, amma heç bir cavab gəlməyir. Nə vaxt göndərdiniz bəs məktubu? Bir ay olar. Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələri hər dəfə Şahbazın yaxşı olduğunu və saxlanma şəraiti haqqında ailəyə müsbət cavab verib. Girovun yaxın qohumu Natiq Quliyev isə sonuncu dəfə ötən ilin payızında əmisi oğlu ilə bağlı Qırmızı Xaçdan məlumat aldığını deyir. Həmişə eyni vəziyyətdə də eyni məlumatlar verirlər, heç bir yenilik. Bir dəfə bizə oğlular üçün xaç söz vermişdi ki, məsələn, Skype-la danışdırıb eləyəcəm, heç o da olmadı. Amma heç bir yenilik eləmirlər də, yəni indi neynəsə bizim hökumət dövlət eləyə, bəlkə onlar neynəsindən ki. Kürdoğlu Əsgərov isə atası Dilqəmlən sonuncu dəfə ötən ilin noyabrında məlumat alıb. 2017-nin mart ayında çəkilmiş bir dəqiqəli video göstəriblər, 2017-də atamın videosunu ondan bəri, yəni nə video danışıq olub, nə video görüntü olub, heç bir şey olmadı. Amma o video görüntü atamın solda oturmuşdu, yüzü başı düşdü, yəni çox arıq vəziyyətdə. Dikəlmə söz deyildi, dikəlmə söz deyə bilmirdi. Elə videodan ömürlükçü atamın səhətində çox ciddi problemlər var. Kürdoğlu atasının qanunsuz yerə girov saxlanılması ilə bağlı bir çox beynəlxalq təşkilatlara müraciət edib. Bir neçə gün öncə isə Beynəlxalq İnsan Haqları Komitəsinin Fransada olan ofisinə müraciət göndərilib. Yazılmışdı, Dilqəm Əsgərov və Şahbaz Quliyevə qanunsuz girov götürülərə torpaqlarında qanunsuz işgəncə verilir və qanunsuz məhkəmə qarşısına çıxarılaraq ömürlük həbsə məhkum edilmişdilər. Buna Ermənistan Dağlıq Qarabağın Asdı Saxın Ambudsmanı reaksiya verdi. Rəsmi şəkildə ki, Dilqəm Əsgərov və Şahbaz Quliyevin saxlanma şəraiti yaxşıdır. Onların səhətində heç bir problemi yoxdur. Əgər bugünkü gün Dilqəm Əsgərov və Şahbaz Quliyevin səhəti normaldırsa, onların saxlanma şəraiti yaxşıdırsa, nəyə görə son bir ildə atan Dilqəm Əsgərovdan nə məktub gəlmir, nə video görüntü gəlmir. Kürdoğlu deyir ki, atası Dilqəmin Rusiya vətəndaşı olduğu üçün girovun vəziyyəti ilə maraqlanmaq və onun hüquqlarının müdafiə edilməsi üçün Rusiyanın rəsmi dairələrinə də məktub göndərib. Rusiya prezidenti Vladimir Putinə rəsmi təqdirlərlə müraciət etmişəm və Rusiyanın bəzi dövlət strukturlarına rəsmi müraciət etmişəm. Amma Rusiyanın onlardan heç bir belə deyəsə rəsmi cavab alamam. Azərbaycanın Xarici İşlər Nazirliyi də girovların qaytarılması istiqamətində lazım addımları atır. Beynəlxalq təşkilatlara dəfələrlə müraciət göndərilib. Belə bir məsələ var, təbii ki, o cümlədən də Avropa Şurası İnsan Hüquqları Məhkəməsi kontekstində müvafiq hüquq addımlarının atılması məsələsi var. Yəni Azərbaycan Respublikası hökuməti, o cümlədən də Xarici İşlər Nazirliyi Dilqəm Əsgərov və Şahbaz Quliyevin azadlığa çıxarılması üçün bütün imkanlardan və fürsətlərdən istifadə edir. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının elektron ünvanına göndərdiyimiz suallara isə
Belə cavab verildi ki, Beynəlxalq Qızıl Xaç Komitəsinin əməkdaşları tərəfindən qarşı tərəfdə saxlanılan Azərbaycan vətəndaşlarına sonuncu dəfə 8-9 fevral 2018-ci il tarixdə baş çəkib. Prosesdə qurumun həkimi də iştirak edib. Girovlara baş çəkən təşkilat nümayəndələri onların səhhətində hər hansı problemin olmadığını bildiriblər. Dövlət komissiyasından verilən digər cavabda isə beynəlxalq humanitar hüquq normalarına əsaslanaraq aidiyyatı beynəlxalq təşkilat qarşısında hazırda hər iki tərəfdə saxlanılan bütün şəxslərin azad edilməsi, eyni zamanda gələcəkdə belə hallar baş verəcəyi halda saxlanılan şəxslərin 48 saat ərzində aid olduğu tərəfə qaytarılması məsələsinin tərəflərin iştirakı ilə müzakirə olunması barədə təklif irəli sürülüb. Lakin Ermənistan tərəfi heç bir addım atmayıb.